əsrdə necə müharibə aparmaq lazımdır? Ləyaqətlə müharibə aparmaq lazımdır. Müasir üsullarla müharibə aparmaq lazımdır və cəmi 44 gün ərzində Ermənistan ordusu tamamilə məhv edilmişdir. Və Şuşa zəfərindən sonra faktiki olaraq Ermənistan noyabrın 9-unda artıq kapitulyasiya aktını imzalamağa hazır olduğunu bildirmişdir. Budur xalqımızın böyüklüyü, xalqımızın qələbəyə inamı, xalq iqtidar birliyi və bütün dünya azərbaycanlılarının birliyi. Və biz bundan sonra ancaq və ancaq güclənəcəyik və post-müharibə dövrü bunu bir də göstərir. Həm ərazilərin bərpası, həm beynəlxalq üstəvi də bizim addımlarımız bizim gücümüzü göstərir. Biz öz torpağımızdayıq, bu torpaqda möhkəm dayanmışıq və heç kim heç vaxt bu torpaqlardan bizi tərpədə bilməz. Yaşasın Şuşa! Yaşasın Qarabağ! Hamımız birlikdə Qarabağ Azərbaycandır! Azərbaycan təkcə döyüş meydanında deyil, həyatın bütün sahələrində bacarıq və böyük məharət nümayiş etdirir. Əlbəttə, bu sahələrin sayı çoxdur, ancaq onların həll ediciləri də var. Və onlardan da biri məhz millət quruculuğudur ki, həm milli öndər mərhum prezidentimiz Heydər Əliyev, həm də indiki bizim dövlət liderimiz, silahlı qüvvələrimizin ali baş komandanı İlham Əliyev bu məsələni həmişə diqqət mərkəzində saxlayır. Və ona görə də biz yeni-yeni qələbələrə imzalar atırıq. Və təbii, bir günləri daha bir qələbəni biz əldə etdik. Çünki azad olunmuş Şuşada artıq dünya azərbaycanlılarının 5-ci qurultayı keçirildi. Və Prezident İlham Əliyevin təbrikini edirsək, bu zəfər qurultayıdır. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Günün əsas hadisəsi və ola bilsin ki, elə ilin də əsas hadisələrindən biri budur. Və bir günləri bu haqda biz daha ətraflı öz müzakirəmizi davam etdiririk. Studiyamızın qonaqlarını isə təqdim edirəm. Milli Məclisin deputatı Ceyhun Məmmədov, hərbi ekspert Elmar Hüseyn və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin şöbə müdürü, ekspert Yadigar Məmmədli. Mən sizi bir daha salamlayıram, hörmətli qonaqlar. Və əminəm ki, bugünkü bu hadisəni siz də çox diqqətlə izləmişsiniz. Çünki bütün Azərbaycan və eləcə də dünyada yaşayan azərbaycanlılar hamısı bugünləri məhz Şuşaya kökləniblər. Və bu təsadüfi deyil, çünki bu hadisənin bizim bugünümüz üçün və gələcəyimiz üçün də çox böyük əhəmiyyəti var. Bu həm ideoloji əhəmiyyətdir, həm mütəşəkkil olmaq barədə aktuallaşan bir məsələnin əhəmiyyətidir. Bu həm bizim həmrəliyimizin göstəricisidir ki, və bu proseslərin hamısında dövlət başçımız yaxından iştirak edir, həm moderator kimi çıxış edir, həm yeni texnoloji gedişlərin təminatçısı kimi özünü qələmə verir. Ceyhun müəllim, təbii ki, çox böyük təəssüratlar doğurur bu hadisə. Hər birimizdə böyük həvəs, böyük coşqu və bu yeni nəsillər üçün də böyük bir məktəbdir bugün bizim yaşadığımız bu anlar. Və biz bütün bu son illər ərzində ta ki, elə ən azı 2001-ci illərdə ki, 2001-ci ildə daha doğrusu ki, milli liderimiz Heydər Əliyevin təşəbbüskarlığı nəticəsində birinci dünya azərbaycanlılarının qurultayı keçdi və biz böyük bir yol qət etmişik, böyük yol keçmişik. Və burada əlbəttə ki, mərhələlər var. Bax, indiki mərhələni siz necə dəyərləndirirsiniz? Biz haradan başlayıb, yəni mən qədim tariximizi deyəm, yeni tariximizdən danışıram ki, biz artıq həm dövlət quruculuğunda, həm millət quruculuğunda böyük işlərə imza atmışıq. Bax, bu mərhələni siz necə dəyərləndirirsiniz və onu necə deyərlər, klasifikasiya etmək olar, sıralamaq olar? Bəli, siz çox doğru qeyd etdiniz ki, bu prosesin əsası Ulu Öndər Heydəliyev tərəfindən qoyuldu. Biz tarixə qısa nəzər salanda 30 ildə Azərbaycan böyük bir inkişaf yolu keçib. Tarixi mərhələlərə böləndə yeni tariximizi 90-cı illərin əvvəlləri, bugün cənab prezident o məsələyə toxundu, siyasi sabitlik yoxdur, dövlət təhlükədədir, siyasi hakimiyyət yoxdur.
torpaqlar işğal olunur və Azərbaycan öz müstəqillik tarixinin ən ağır və faciəvi dövrlərini yaşayır. Yəni biz həmin dövrü, həmin nəsil çox yaxşı xatırlayır və dəfələrlə cənab prezident də qeyd edib, biz o günləri unutmamalıyıq. İndi bəzən müxtəlif yanaşmaları görürük, amma biz uçurumdaydıq. Ulu öndər Heydər Əliyev gəldi hakimiyyətə və Azərbaycanda dövlət quruculuğuna başlanıldı. Və ağır bir proses idi. Yəni etnik zəmində, dini zəmində, siyasi zəmində Azərbaycanda çox ciddi proseslər gedirdi. Və mən inanmıram ki, ulu öndərdən başqa kimsə bu proseslərin qabağını ala bilərdi. Yəni bir, bu proseslər dayandırıldı və Azərbaycanda dövlət bir inkişaf mərhələsinə qədəm qoydu və diasporla bağlı məsələyə də 2001-ci ildə artıq ulu öndər bu prosesləri görərək qurum yaradıldı və orada da qurultayda Qarabağla bağlı məsələyə ulu öndər toxunmuşdu və qeyd etmişdi ki, zaman gələcək biz Qarabağı azad edəcəyik. Və burada başqa bir məsələ isə ondan ibarətdir ki, ulu öndərdən sonra bu proseslər necə gedəcək, bu proseslər necə davam etdiriləcək, onun başlatdığı işlər sona kimi uğurla gedəcəkmi, bu da Azərbaycanın qarşısında duran bir məsələ idi. Və cənab prezident öz siyasəti ilə göstərdi ki, bir layiqli davamçı kimi ulu öndərin müəyyənləşdirdiyi siyasi xətt, strateji istiqamət özünü qorudu, ancaq həm də inkişaf etdi. Və bugün onun nəticəsində biz qalib xalqıq. Biz 90-cı illərin əvvəllərində son dövrə kimi məğlub xalqıydıq, amma artıq qalib xalqıq. Və bugün biz bir qalib xalqın nümayəndələri kimi Şuşada dünya azərbaycanlarını bir araya gətiririk. Zəfər qurultayını keçiririk. Və burada bu bizim uğurumuzda əlbəttə cənab prezidentin siyasəti, xalqımızın birliyi, ordumuzun rəşadəti. Və onu da qeyd etməliyik ki, diasporamızın da çox böyük rolu oldu xaricdə bu işlərin həyata keçirilməsində və aparılmasında və indi biz yeni bir mərhələyə qədəm qoymuşuq. Biz buna post-müharibə dövrü deyirik və post-müharibə dövründə də bizim qarşımızda yeni vəzifələr var. Cəbhədə, sahədə müharibə bitsə də informasiya müharibəsi davam edir və biz buna hazır olmalıyıq və gələcəyə baxışımız olmalıdır və bugün də bu baxış var. Və bugünkü bu qurultayda da cənab prezident həmən o baxışın konturlarını bir daha xatırlatdı. Bəli, çox düz buyurursunuz, çünki həqiqətən də həmişə olduğu kimi dövlət başçısı çox dərin, əhatəli bir çıxışla həm nümayəndələrə müraciət etdi, həm Azərbaycan xalqına, həm də dünya Azərbaycanlılığına hardasa yeni istiqamətlər verdi. Ona görə də bir gün artıq mətbuat, tək Azərbaycan mətbuatı, Türkiyə mətbuatı yox, bir çox beynəlxalq... Hər bir fikir, bir tezisi. Bəli, hər beynəlxalq mətbuatı da artıq... Hər bir fikir, bir məna var idi, bir məna yükü var idi. Bu hadisiyə münasibət var və mən təklif edirəm, cənab prezidentin çıxışından bir fragmentə biz diqqət etirək, sonra müzakirəmizi davam etdirəcəyik. Budur xalqımızın böyüklüyü, xalqımızın qələbəyə inamı, xalq iqtidar birliyi, və bütün dünya azərbaycanlılarının birliyi. Və mən bilirəm ki, siz və sizin kimi milyonlarla xaricdə yaşayan azərbaycanlı hələ öz ölkəsində həm müharibənin gedişatını yaxından izləyirdiniz, eyni zamanda öz çıxışlarınızda, öz şəhərlərinizdə, sosial şəbəkələrdə və digər imkanlardan istifadə edərək Azərbaycanın haqq səsini, haqq işini yaşadığınız ölkələrin ictimaiyyətinə çatdırırdınız. Buna bugün də ehtiyac var. Bugün də ehtiyac var, çünki müharibə başa çatsa da bizə qarşı olan ərazi iddiaları hələ ki başa çatmıyor. Mən əminəm ki, bu da başa çatacaq. Əminəm ki, biz post-müharibə dövründəki göstərdiyimiz səylər nəticəsində və bundan sonra göstərəcəyimiz səylər nəticəsində Ermənistanın və dünya erməniliyinin Azərbaycana qarşı ərazi iddialarını da aradan götürəcək. Ancaq bugün hələ ki bu iddialar var və biz buna hazır olmalıyıq. Bəli, hər tərəfli inkişaf məhz bizim hamımızı hər bir situasiyaya hazır olmağı sövq edir, bizi
həm də istiqamətləndirir və təbii ki, bugünləri Prezident İlham Əliyevin bu çıxışından sonra Azərbaycan həm diqqət mərkəzindədir və Azərbaycandan kənarda uzaq hüdudlarda yaşayan insanlar, bizim də dostluq eləyən tərəfdaşlarımız və eləcə soydaşlarımız hamısının biz reaksiyasını görürük və onlar da həqiqətən fərahət hissini yaşayırlar. Çünki biz yeni bir dönəmə qədəm qoyuruq və bugünləri prezidentin də çağırışları, onun səsləndirdiyi imperativlər həm də bizim fəaliyyətimizin planı kimi qarşılana bilər. Bax, indi məsəl üçün mən istərdim biz İsrailə bağlanaq, orada bizim həm yerlimiz, həm siyasi ekspert Ariye Gut indi bizlə xəttədir. Ariye, salam, axşamınız xeyir, mən sizi görürəm və eşitmək istəyirəm, buyurun. Hamınızı təbrik edirəm bu gözəl bayramla. Studiyada olan dost qardaşlarını da tam təbrik edirəm. Böyük bayramdır. Böyük Azərbaycan bayramıdır Şuşada. Açıqdır, mən getməliydim Şuşaya, amma bəzi səhərlə bağlı problemlər yaradığım üçün mən gedə bilmədim. Amma mənim ürəyim oradadır. Yəni, orada prezidentin söylədiyi bütün hədəflər özünü göstərməkdə idi. Fakt olaraq bugün insanların diaspora nümayəndələrinin Şuşada yığılması bir tərəfdən böyük bir platformanın, yeni platformanın yaranmasıdır. Bu da aydındır ki, Cənab Prezident İlham Əliyevin rəhbərliyi altındadır. Hamı başa düşür ki, Prezident İlham Əliyevin komandanlığı və eyni zamanda Azərbaycan zabitlərinin və əskərlərinin qurban getməsi ilə, yəni şəhid olması ilə faktik olaraq biz bugün bu Şuşanı görürük. Düzdür, Şuşada problemlər də var, faşizm, erməni faşizmin qoyduğu problemlər də var. Biz onu, məsələn, mən həmişə çalışıram ki, siz bilirsiniz bunu, mən çalışıram bütün məqalələrimdə, xüsusilə qərb mətbuatında erməni faşizmi, erməni vandalizmi, erməni riyakarlığı haqqında açıq aydın bildiririk. Bunu qəhvə etmək çox çətindir. Amma bu bizim borcumuzdur. Biz eləməsək, bunu heç kim eləməyəcək. Ona görə burada mən Cənab Prezidentin informasiya müharibəsi ilə bağlı çox dəyərli fikirlərini səsləyirəm və dəstək verirəm. Və fakt odur ki, biz bu bir vardı müharibə dövründən öncə, bir də bugün biz açıq görürük ki, müharibədən sonra, post-müharibə dövründə bizim yeni çağırışlarımız var. Bizim yeni hədəflərimiz var. Hədəflərimiz ondan ibarət ki, təsəvvür edin ki, bugün 24 apreldir, Türkiyə səfirliyinin nümayəndəsi mənə zəng edir, deyir, 10 nəfər erməni gəlib, erməni qondarma genosidi qeyd edir. Deyirəm ki, bunu göstərir ki, erməni diasporasının İsraildə olan fəaliyyətinin bir fiyaskosudur. İndi pisdir, yaxşıdır, biz bu işlərdə iştirak eləmişik, bir vuruşmuşuz, lazım olanda canımızı da qoymuşuq. Ona görə bu baxımdan mən sizə təşəkkür edirəm ki, mənə belə bir şərait yaratdınız ki, mən açıq-açığına bunu söyləyə bilərəm ki, bugün Şuşada keçirilən bu tədbir böyük Azərbaycanlığının tədbiridir. Ariye, mənim bir sualım var sizə. Ariye, zəhmət olmasa deyərdiniz. Mən əminəm ki, bilirəm, məlumatımız da var hamımızın ki, İsraildə çox sayılı Azərbaycan icması yaşayır. Azərbaycandan getmiş bizim soydaşlarımız yaşayır. Və onların sıralarında hansı bir reaksiyanı siz sezdiniz, gördünüz? Ya, şu hamımız, yəni biz orada olmasaq belə, Şuşada olmasaq, qismət belə gətirdi ki, olmadıq. Amma fakt olaraq, hər birimiz çox sevinirik. Mən bugün səhər İsraildə Azərbaycan evinin nümayəndələri ilə, yəni diasporanın, biz ki, burada 80 minə yaxın insan yaşayır, Azərbaycan kökənli insan yaşayır və istər-istəməz hamı böyük ruhla, böyük həvəslə deyirdi ki, bu Cənab Prezidentin fəaliyyəti olmasaydı, Azərbaycan əskərinin, Azərbaycan zabitinin, Azərbaycan insanının, ordusunun zəhməti olmasaydı, biz Şuşanı görə bilməzdik. Bax, bu belədir. Yəni, təsəvvür edin ki, siz qərb mətbuatını açsaq,
Şuradan çok benim yazdığım yoktu. Yani benim demek olar ki her makalede Şuşa ile bağlı ayrıca noktaları vururam. Ama fakt odur ki bugün Ermeni faşizmi, Ermeni vandalizmi çok çetin vaziyettedir. Onlar bizim bütün eziyetlere bakmayarak, bütün bu vandalizme bakmayarak Azerbaycan ordusu, Azerbaycan prezidenti, Azerbaycan Diyaspora Komitesi bu Şuşa'da büyük bir zafer kurultayı geçirdi. Bu özlüğünde çok büyük bir felak. Bəli, bəli, Ariye, düz buyurursunuz. Çünkü bu büyük bir prosesin bir zənciridir, bir hissəsidir, tərkib hissəsidir. Ve tabii bu da bir keçid mərhələsi kimin çünkü vacib rol oynayacak. Çünkü biz daim hərəkətdəyik ve yeni-yeni çağırışlar çıxır ortaya, yeni-yeni tələblər çıxır ve tabii ki bax, burada biz həm ölkə daxilində bütün bu quruculuq işlerini aparmaqla, eləcə də xaricdə yaşayan soydaşlarımızla sizlərlə bərabər bütün bu proseslərin əlbəttə yükünü bölüşürük və həmahəng çalışırıq. Mən sizə təşəkkürümü bildirirəm proqramımızdakı iştirakınıza görə və sizə şəfalar diləyirəm. Tezlik təhsili tam formada görək, sağlıq olsun və yeni-yeni görüşlər edək. Hamıya salam deyiz. Çok büyük salamlar söyleyeyim. Sağ olsun. Sağ bizden salam deyiz. Sağ olun. Sağ çok sağ olun. Sağ olun. Sağ olun. Bəli, bizim kazandığımız mühteşem zəfərimiz biz görürük özünə məxsus tərzdə şaxələnir. Və zəfər qurultayı bir gün keçirilirdi. Və prezident bunu böyük qururla və böyük coşkuyla səsləndirdi bu ifadəni. Və bu da bizim günümüzün rəmzidir. Bu da Azərbaycan xalqının rəmzidir. Və bu da təbiidir ki, o cümlədən dövlət başçısı, sonra bizim həmkarlar, sonra xaricdən gəlmiş soydaşlarımız, onlar hamısı bir ucdan əldə etdiyimiz qələbəyə qayıdırlar. O da özünə məxsus bir enerji, dayaq nöqtəsidir ki, bugün də bizi ruhlandırır. Elmar müəllim, mən istərdim, bax, siz bu məsələyə münasibət bilirsiniz, niyə? Çünki həm hərbçisiz, həm ekspertsiz, həm də siyasi prosesləri yaxından izləyirsiniz və bayaqları Ceyhun müəllim də buyurdu ki, biz artıq qalib xalqın övladlarıyıq və bu özü bizim üzərimizə böyük bir yük və məsuliyyət qoyur. Bəli. Digər insanlardan fərqli olaraq hərbiçilər cənab prezidentin çıxışına həm də bir komandirlərinin çıxışı kimi, Ali Baş komandanın çıxışı kimi baxır. Və mən bunu mütləq qeyd eləməliyəm ki, xalqımız bunun dərinliyini anlasın. Nədir bu? Azərbaycanda zəfər qurultayı keçirildi. 200 il əvvəl Rəzdə Əliyaçov Muğan toplanışı keçirildi. Muğan qurultayı keçirildi. Nadir Şah Azərbaycanın ərazi bütövlüyünü bərpa etdikdən sonra bu qurultayı keçirtdi. Cənab Prezidentin Şuşada keçirdiyi qurultay mənə həmin tarixi yaşatdı. Cənab Prezident Azərbaycan ərazi bütövlüyünü təmin edərək dünya Azərbaycanlarının, hansı ki bu fəaliyyətdə müharibədən qabaq diaspora təşkilatının özü də qeyd etdiyi çıxışında ki, diaspora təşkilatının vətən müharibəsindən qabaq gördüyü işlər az bir sayda erməni, o, Avropada da olan ermənilərin təzyiqlərinə məruz qalmağına baxmayaraq öz fəaliyyətini göstərdi. Və bugün də dünya Azərbaycanlıları zəfər toplanışına yığılacaq. Bu, Azərbaycanın qələbəsinə həmrəyliyimiz oldu. Və bunun da əsasını həmkarım qeyd elədi, Ulu-Öndər Heydər Əliyev qoymuşdu. Bəs biz birinci Qarabağ savaşında məğlub olma səbəblərindən biri də erməni diasporası var idi, erməni təşkilatlanması var idi, erməni maddiyyatı var idi qonşu ölkələrlə bağlı. Vətən müharibəsi erməni diasporasını darmadağın etdi və bunun qarşı tərəfi olaraq Azərbaycan diaspor ordusu yarandı. Bu da Azərbaycan xalqının möhtəşəm qələbəsidir. Üzlərinə baxın, iştirakçıların. Mən bugün bir neçə dəfə buna baxmışam, hamısında bir qürur hissi var idi. Zaten onlar bu şərəfi, bu ləyaqəti, Azərbaycan bayrağının, Azərbaycan xalqının birliyini kənardan izləyirdi. Bunun siyasi bir tərəfi də var, iqtisadi bir tərəfi də var. Cənab Prezident işğaldan azad olunmuş ərazilərin bərpası dönəmində bizi dəstəkləyən qüvvələrin, Azərbaycan xalqının, millətinin bir arada Şuşanın və Azərbaycanın işğal olunmuş ərazilərinin bərpasında bircə fəaliyyətə səsləyir. Bugün o insanlar öz yazısıyla, öz övladlarına bunu ötürməklə tapşırı qaldı. Tapşırı qaldı ki, onlar öz dillərini bilməlidir. Azərbaycan dilində bu qələbəni gələcək nəsillər ötürməlidir. Çünki Azərbaycanın ikinci qol nəsili xaricdən kənarda yaşayır. Azərbaycandan kənarda yaşayırlar. Xaricdə yaşayırlar. 50 milyon Azərbaycanlı var. Ən kiçik rəqəmdən götürsək.
Bunun burada 10 milyonu var. Görün nə qədər Azərbaycanlı var dünyada. Və bu onlara bir daha tapşırıq verdi ki, siz gələcək nəsillərə, harada təşkilatmağınıza baxmayaraq bu hədəfi ötürməlisiniz. Baxın, daxildə və xaricdə gənclərimizin maarifləndirilməsinə yönəldilən bir tapşırıq idi bu. Və burada qeyd olundu, Ermənistanla bağlanan, Ermənistana təşrif olunan 5 maddələ razılaşması. Bu da hətta qeyd elədi ki, orada Ermənistan-Azərbaycan arasında artıq üçüncü bir tərəfin ehtiyac olmadığı halda danışıqlar gedir və onlara bu şans verilib. Mən deyərdim, yəni bu mövzuda danışmaq, hətta yazıb üzə çıxartmaq üçün uzun müddət işləmək lazımdır. Cənab Prezidentin çox uzaq görən müdrik siyasəti var və o da Şuşa bəyannaməsi də Şuşada imzalandı, Qars müqaviləsinin təşkilatı oldu və zəfər qurultayımız da bizim xalqın milli dəyərlərinin kökü üstündə qurulması oldu. Əlbəttə. Və bütün bu proseslərin hamısını biz yalnız və yalnız inkişaf trayektoriyasında baxmalıyıq və o tərzdə sezməliyik. Niyə? Çünki bütün işlər, görülən həyata keçən vəzifələr, sonra tədbiq olunan təşəbbüslər, onlar hamısı bir-birini tamamlayır. Yəni, onlar üzvü şəkildə bir xəttə düzülərək artıq bizi, belə deyək, inkişaf meyillərinə daha da yaxınlaşdırırlar. Və öz-özlüyündə bu inkişaf meylinin belə deyək, reallaşmasıdır. Və əlbəttə ki, zəfərlər bəzi hallarda insanları çox arxayın salırlar, onları biraz rahatlayırlar. Ancaq biz elə bir mücadilədik, elə bir tərzdə qarşı durmadıq ki, bizə yönəlik ya daha doğrusu yönələn təhdidlər durmadan artır. Və biz bunu bu gündə görürük. Baxmayaraq ki, Azərbaycan güclü dövlətdir, bizim çox əli bərk və tutarlı olan ordusu var. Və biz adi vəziyyətdə də göstəririk ki, hər bir təhdidə cavab vermək iqtidarındayıq. Buna baxmayaraq, bədxahlar, düşmənlər öz o məkirli adımlarından geri çəkilmirlər. Və bu sahədə də ilk növbədə ideoloji mübarizədən biz həmişə düşünməliyik. Onun ətrafında gedən o məqamları nəzərə almalıyıq. Yadigar müəllim, bax, yəqin ki, biz elə bu coşqu ilə məhz informasiya mücadiləsində də dönüş yarada bildik. Bəli, burada da Prezidentimiz, Silahlı Qüvvələrimizin Ali Başkomandanı İlham Əliyev həm müharibə günləri, həm zəfərimizdən sonra o daim dünyanın aparıcı media qurumları ilə təmasdadır və Azərbaycan həqiqətlərini, Azərbaycana gedən proseslərin mahiyyətini durmadan onlara anladır, başa salır. Və biz görürük ki, faktiki olaraq, bax, bu istiqamətdə də yeni-yeni problemlər, yeni-yeni maniyələr əmələ gəlir. Öz-özünə deyil və burada da o bədxahlar və düşmənlər, rəqiblər işləyirlər. Yəqin ki, biz bax bu prosesləri əvvəlcədən təxmin edirdik, ancaq bu qədər bu dərəcədə ağır və çətin olmasını bəlkə də təsəvvürümüzə gətirə bilməzdik. Bax, indiki bu məqamda siz daha hansı mexanizmləri, modelləri məqbul sayırsınız ki, bax, dünya azərbaycanlıları həm bizim Bakıdan gələn bu impulslarla, siqnallarla əlaqəli təşkilatlansınlar, ya onların özündə də, onların ətrafında da, ya onların bir çevrələrində də bu proseslər səngiməsin. Əksinə, onlar da həmişə fəaliyyətdə və hücum mövqeyində olsunlar. Bax, biz yəni, aydın məsələdir ki, diaspora ilə indi yekdilik, onlarla əlaqəmiz çox sıxdır, etibarlıdır, ancaq yeni çağırışlarla bağlı yeni bir gedişlərə də böyük ehtiyac var. Dünya Azərbaycanlılarının 5-ci qurultayının Şuşada baş verməsi bəlkə də ilk baxışdan ya Şuşa ilinə bağlamaq olar. Amma əslində elə deyil, çox dərin kökləri var. Nədən ibarətdir? Bu 44 günlük vətən müharibəsində Azərbaycanlılar, dünyanın hər bir tərəfinə yayılan Azərbaycanlılar bir insan kimi, bir vahid kimi, bir vücud kimi özlərini göstərdilər. Orqanizm kimi. Bir orqanizm kimi ortaya, öz mövqələrini ortaya qoydu. İstər bunu döyüş bölgəsində vuruşan canı fəda ilə əskərlərimiz olsun. İstəyir arxa cəhbədə, yəni Azərbaycanda fəaliyyət göstərən digər vətəndaşlarımız, media mənsublarımız olsun və eyni zamanda dünyaya səpələnən dünya Azərbaycanlıları olsun. Hamı bu işin içində öz əməyini ortaya qoyurdu. Amma bu qurultayın Şuşada olması tamam başqa bir mənzərə, daha başqa bir ortam yaradır. Ya, bilirsiniz ki, hamımız demək Şuşada olmuşuq. Bu qurultayın Şuşada olması əlavə bir stimul verir insanlara. Sən Şuşanın özünün bir enerjisi var, onun bir xüsusi bir ortamı var, ovqatı var ki, orada sən həqiqətən
bu torpaqları azad etdiyimiz əskərlərin ruhu, onların şücaətini bir daha göz önünə gətirirsən. Orada onu elə bir yaşayırsan. Ona görə bu mesajların, cənab prezidentin verdiyi mesajların, bu çağırışların Şuşadan dünya Azərbaycanı təmsil edən 400 nəfərə yaxın insanların timsalında bütün hamıya 50 milyonlu Azərbaycana ünvanlanması məhz xüsusi bir məna daşıyır. O ki qaldı müharibə, cənab biz dəfələr bunu qeyd edibdi. Müharibəni biz ləyaqətlə udduq. Dünyaya sübut elədik ki, biz haqq işi aparırıq. Azərbaycanın torpaqlarını işğaldan azad edir. Amma eyni zamanda dünyanın bu sayədə olan BMT-ni və digər dövlət qurumlarının qərarlarını icra edirik. Və ondan başqa da biz ortaya bir elə bir deməli ədalət nizam qoyuruq ki, bax buna başqaları örnək kimi baxırlar və baxacaqlar da. Biz bu müharibədə deməli nifrətlə, qəzəblə olmadıq. Öz haqq ədalət uğrunda döyüşümüzü eyni zamanda ləyaqətlə apardıq. Bu çox önəmliydi. Və orada deyir, biz bunu çox böyük qanlar bahasına əldə elədik. Amma bu bitmədi. Yəni, döyüş meydanında əldə etdiyim bu zəfər sonra onu saxlamaq üçün, masalarda onu deməli, sənədlərə çevirmək üçün, sülh sazişini aparan yolda və bizdə informasiya müharibəsində çox bizə lazım olacaq ki, biz burada hər an, hər an biz yenə bir yumruq kimi birləşməliyik. İndi həmin andır, bu qurultayda Dünya Azərbaycanına səslənən fikirlər ondan ibarətdir ki, bax, biz qonşumuza Ermənistana çox belə görək, əlverişli təkliflər veririk. Baxmayaraq ki, onlar heç bir layiq deyillər. Onlar onu haqq eləməyiblər. Onlar qətiyyən sülhə hazır deyillər. Və onlar özləri də indiki ovqatları belədir ki, onlar yenə də təxəyyülləri ilə, xülyaları ilə yaşayırlar, reallığı qəbul edə bilmirlər. Amma yenə də biz onlara bu regionun inkişafı üçün bu təklifləri veririk. Və onlar bir gün gec, bir gün tez bu təkliflərə gələcəklər. Necə ki, gəlirlər. Baxmayaraq ki, indiyə qədər bu tərəf görüşlər olubdur. Brüsseldə elə iki görüş olubdur. Bu yaxınlarda, aprel ayında sonuncu görüş oldu. Amma nə oldu? Ortada nə baş verdi? Ortada cənab prezidentin təklif etdiyi prinsiplər müzakirə olundu. Arada onlar qəbul olundu. Bəli, Ermənistanın və onların deməli digər qrupların müharibə səslənən deməli bu qrupların heç bir təklifi orada səslənmədi. Ona görə yox ki, Azərbaycanın təklifləri biz bu məsələ dominantı. O da var, amma bizim dediyimiz haqq məsələsi, ədalət məsələsi Əlbəttə. Və regionu inkişafa aparan məsələlərdir. Yəni mən niyə bayaqları elə sual verərkən dedim ki, ya bizim qarşımızda hələ yeni modelləri işləyib ortaya çıxartmağımız vacibdir. Çünki bu informasiya mübadiləsində və ümumiyyətlə müharibəsində heç vaxt bir ara verilmir, tənəffüs olmur, nə bilim, bir sabit, sakit bu məsələ etap olmur. Bəli. Və biz nəyin hərdə acısını yaşayırdıq? Bütün dünya elə bilirdi ki, Azərbaycan dövləti, Azərbaycan xalqı müharibəni elan edib və biz hücuma keçmişik. Halbuki bizim nataraz qonşularımız bax o tərzdə prosesləri qurmuşdular ki, inandırsınlar qalan dünyanı. Ki biz məzlumuq, yazıqıq, Azərbaycan bizə təhdidlər törədir. Və ona görə də Azərbaycanın daim o sülh gündəliyi masanın üzərindədir. İstəyərlər, qəbul edərlər, istəməzlər, özləri bilsin. Amma bizim bütün variantlara tutarlı gedişlərimiz, cavablarımız var. Gəlin daha bir fraqmentə diqqət etdirək prezidentin çıxışından sonra müzakirəmizə qayıdaq. Hesab edirəm ki, yaxın gələcəkdə konkret danışıqlara başlamaq lazımdır və danışıqları çox uzatmaq lazım deyil. Çünki məhz 5 prinsip əsasında sülh müqaviləsi imzalanacaq. Ona görə müqavilənin mətni tezliklə hazırlana bilər, imzalana bilər və beləliklə Ermənistanla Azərbaycan arasında əlaqələr, o cümlədən diplomatik əlaqələr yaradıla bilər. Və bu təklifi irəli sürməklə bir daha biz xoş niyyətimizi göstəririk. Və yenə də deyirəm, uzaq görənlik göstərilir. Və Ermənistanda hərdən bir baş qaldıran revanşist qüvvələr bilməlidirlər ki, bu Ermənistan üçün yeganə çıxış yoludur və bəlkə də son şansıdır. Əgər bundan imtina etsələr, onda biz də Ermənistanın ərazi bütövlüyünü tanımayacaq, bunu rəsmən bəyan edəcəyik. Və
2-ci Qarabağ müharibəsinin nəticələrini nəzərə alaraq Ermənistan tərəfi yaxşı başa düşməlidir ki, bu addım nəyə gətirib çıxaracaq? Bəli, özünə arxayınlıq bütün proseslərdə, bütün işlərdə və hər zaman acı nəticələr gətirir. Və ermənilər həqiqətən də bax bu özünə arxayın olmağın qurbanına çevrildilər. Çünki özlərini həm qalib kimi aparırdılar, digər tərəfdən işğalla övünürdülər. Bütün dünyaya elə bir ideyanı təqdim edirdilər ki, ermənilər minilliklərlə bax bu torpaqlarda, Azərbaycan Türk torpaqlarında yaşayırmışlar. Ancaq biz artıq bu proseslərə də öz ruhumuzu, öz ovqatımızı gətirmişik. Ermənilər indi dərindən düşünməlidirlər. Nahaq yerə dövlət başçısı burada qeyd etmir ki, əgər siz bizim ərazi bütövlüyümüzü tanımasaz, biz də sizinkini tanımayacaq. Və bizim daha çox əsasımız var. Yəqin ki, Elçin mənim, Ceyhun mənim, nəyə görə? Çünki həqiqətən də ermənilər o torpaqlara gələnlikdən sonra dalğavari tərzdə bir neçə 100 min Azərbaycanlı və hətta milyondan çox, 2 milyona yaxın Azərbaycanlı oradan etnik təmizlərərə məruz qoydular. Bax, bu tezisi siz necə dəyərləndirirsiniz? Bu təsadüfdür mi ki, prezident bu haqda bugünlər danışdı, yoxsa yox? Bu çox mühüm məsələdir və cənab prezident tarixə bir səyahət etdi və bütün bu mərhələləri bir daha xatırlatdı. Yəni, ermənilərin bu bölgəyə gətirilməsi mərhələli şəkildə, Sovet hakimiyyətinin bu istiqamətdə atdığı adımlar, biz bunu çox gördük. Hətta Xalq Cümhuriyyəti dövründə İravanla bağlı qərar və bu məsələlər çox önəmlidir. Yəni, biz tarixi unutmamalıyıq və xaricdə yaşayan Azərbaycanlılar da hər zaman bu tezislərindən çıxış etməlidir. Bu reallıqdır ki, ermənilər xaricdə müəyyən dairələri, bir sıra dövlətlərdə müəyyən insanları öz yalanlarına inandıra biliblər. Yəni, biz xaricə səfərlərimiz zaman bunu görürdük. Amma bu mifi də biz dağıtdıq. Və bunu çox doğru və düzgün qəti formada bildirdi ki, cənab prezident, ermənilərin başqa yolu yox. Cəhəm, mən çox üzr istəyirəm sizdən, sizin sözünüzə qüvvət olaraq bunu bildirmək istəyirəm. Yəni, faktik olaraq ciddi siyasətdə, geosiyasətdə mexanizmlər, modellər işləyir adətən. Yəni, onları işlədib ortaya çıxarırlar da. Faktik olaraq, yəni bizim səylərimizin əsas nəticəsi ondan ibarətdir ki, ermənilərin uzun müddət ərzində işlətdiyi mexanizmləri biz darmadağın etdik. Tamamilə. Yəni, onların o bastion deyirlər, məsəl üçün, bu xarici dildən gəlmə sözdür. Yəni, onların o daşdan qurulmuş o qəsirlərini, yalan qəsirlərini, iftira və insinuasiya qəsirlərini biz dağıtmış olduq və faktik olaraq onların işini, oyununu pozduq. Yox, tamamilə doğrudur və cənab prezidentin bir yaxşı ifadəsi var. Dünya erməniliyi və erməni faşizmi. Yəni, biz bütövlükdə dünyanı bu bəladan xilas etdik. İndi baxın, ermənilər bunu 5 ilə 10 ilə qurmamışdılar ki, 100 illər boyu qurmuşdular. Baxın, hətta bu erməni soyqırımı ilə bağlı ifadələr də getdikcə azaldılar, getdikcə siyasi gündəmdə daha çox demək, bu barədə artıq danışılmır. Yəni, müəyyən mənada gündəmdən çıxıbdır və bunu da Azərbaycan elədi. Yəni, bu Azərbaycanın həyata keçirdiyi qətiyyətli siyasət nəticəsində mümkün oldu. Siz qeyd elədiniz, güclü erməni ordusu, böyük erməni xalqı və s. Böyük Ermənistan arzuları və xəyalları, onun hamısını cənab prezidentin rəhbərliyi ilə Azərbaycan dağıtdı. Və biz həm də Ermənistanı ifşa etdik. Yəni, bu çox önəmlidir. Bəzən hadisələr çox sürətlə gedir və onu tam təhlil etmək üçün imkanlar olmur. Baxın, Avropa İttifaqı bir müddət bizə təzyiq edirdi. Bəli. Bizə deyirdi ki, siz barışmalısınız, Avropa parlamenti qətnamalar çıxarırdı, beynəlxalq qurumlar ermənilərin addımlarına bəraət qazandırırdı, ATƏT-in özünün fəaliyyətinə bugün cənab prezident toxundu. Biz bunların hamısını darmadağın etdik. Yəni, bugün Avropa İttifaqı Ermənistana deyir ki, sən mövqeyini dəyişməlisən və Azərbaycanın təklif elədiklərini qəbul etməlisən. Bəli. Bu çox böyük bir uğurdur və bu bir günə, iki günə əldə olunan bir uğur da deyil. Yəni, burada cənab prezidentin qətiyyəti, uzun illər aparılan siyasətin rolu özünü açıq göstərir və bir də mən istəyərdim o məsələyə toxunaq, siz dediniz,
Bəli, biz sülhə hazırlaşırıq, sülh olmalıdır, biz gələcəyə baxırıq. Yəni, bölgənin inkişafı sülhdən keçir. Amma bugün reallıqdır ki, ermənilər sülhə hazır deyil. Yəni, biz Ermənistanın mediasına baxanda, Ermənistanın rəhbərlərinin xarici qonaqlarla görüşlərinə baxanda Azərbaycanı yenə aqressiyada günahlandırırlar. O baxımdan biz bunları da bilməliyik. Yəni, bugün biz düşünsək ki, onların bizə qarşı iddiaları, bizə qarşı müharibəsi bitdi. Xeyr, bitməyib. Amma biz ləyaqətli mübarizə aparırıq. Biz çalışırıq ki, bölgəyə sülh gəlsin. Əlbəttə. Və bir də mənim gördüyüm odur ki, cənab prezident mərhələli şəkildə də Ermənistanı da sülhə hazırlayır. Yəni, bu reallıqları erməni xalqına da qəbul etdirir və bugünkü o çıxışda da Ermənistana çoxlu mesajlar var idi. Bəli, və onların da ən böyük dərdi, bəlası ondan ibarətdir ki, onlar özlərindən başqa heç kəsi eşitmək istəmirlər. Və təsadüfi deyil ki, Ermənistanın daxilində cəmiyyətin ruhu son dərəcə agresiv, müharibə ruhlu bir ideologiyayla bunlar yaradır. Yəni, bunlar anlamırlar ki, yəni, bunlar sülhü qazansalar ondan daha çox fayda götürə bilərlər. Və bir sözlə, bax, bizim bu indiki kontekstdə danışığımızın, mən istərdim məğzini belə bir tərzdə çatdırım. Yəni, Azərbaycanın sülh məramı Ermənistanın, üzr istəyirəm bu sözümü, vəhşi məramına qalib gəldi. Və biz onları sülhə vadar edirik və sona qədər də edəcəyik. Çünki nahaq yerə prezident demir ki, haradan bizə təhdid gəlsə, biz onu yerindəcə, rüşeymində dəf edəcəyik. Və Fərrux hadisəsi bunu göstərdi. Eləcə də digər istiqamətlərdə də onların cəhdləri var idi və bizim rəşadətli hərbçilərimiz bütün o proseslərin qarşını yerindəcə alırlar, ala bilirlər. Və bütün bu bizim həm hərbi çalışmalarımız, təlimlərimiz məhz sülhün möhkəmlənməsinə hesablanır. Və dünya başqa artıq bunu bilir. Seçimləri yoxdur. Bəli, başqa seçimləri yoxdur. Belə ki, onda gəlin daha bir prezidentin çıxışından fraqmentə biz diqqət yetirək və sonra keçək söhbətimizin final mərhələsinə. Biz faşizmi məhv etdik. Biz Cənubi Qafqazı faşizmdən xilas etdik. Ancaq hələ də faşizmin təzahürləri baş qaldırır. Hələ də Ermənistanda bəzi dairələr və dünya erməniliyi, xarici ölkələrdə yaşayan ermənilər bizi hədələməyə çalışırlar. Amma ikinci Qarabağ müharibəsinin tarixçəsi onların yadından çıxmamalıdır. Biz gücümüzü artırmışıq. İl yarım ərzində ordu quruculuğu sahəsində çox böyük işlər görüldü. İndi bu işlərin bir hissəsi ictimaiyyətə təqdim edildi, bir hissəsi əlbəttə ki, təqdim edilə bilməz. Ancaq hər kəs bilməlidir bugün Azərbaycan ordusu istənilən vəzifəni icra edə bilər. Həm döyüş qabiliyyəti, milli ruh, mənəvi ruh, silah-sursat, texnika, yeni döyüşkən hərbi birləşmələrin yaradılması. Bütün bunları biz məhz ona görə edirik ki, erməni faşizminin hələ də təzahürləri var. Və biz hər an erməni faşizmini əgər bir də baş qaldırsa, əzməyə hazır olmalıyıq və hazırıq. Və Ermənistan bunu yaxşı bilir, yaxşı başa düşür və heç və bunu unutmamalıdır. Bəli, Elman müəllim, yəni faktiki olaraq çox əcaib, mən deyərdim, hətta inandırıcı olmayan bir tərzdə biz situasiyanı görürük ki, Qara qüvvə, Şər qüvvəsi öz layiqli cavabını alıb və öz aqibəti ilə barışmaq əvəzinə əksinə yenə də çabalara meyil göstərir ki, yox, biz məğlub olmamışıq, yox, proses hələ bitməyib, yox, Minsk qrupu hələ işə gəlməlidir, qayıtmalıdır və s. və ilaxır. Bax, bunlar hamısı təbii, bizim üçün hətta lətifə sayağı bir həqiqətlərdir, dırnaq arası həqiqətlər. Ancaq çox təəssüf ki, dünyada bəzi qüvvələr, bax, ermənilərin bu oyunbazlığına həm də rəvac verirlər. Və nə əsasla bizə deyirlər ki, siz niyə təlim keçirirsiniz? Niyə Azərbaycan ordusu müxtəlif yerlərdə Qarabağ bölgəsində xüsusilə komando yaradır? Niyə bizim silahlı qüvvələrimiz yeni təchizatlarla təmin olunur və s. Buna axı biz kiməsə əsas vermişikmi ki, biz aqressiv xalqı, ki bizim hansısa biz hərbi planlarımız var və biz qonşu dövlətlərə təhdid törətmək istəyirik, onların
torpaqlarına, ərazilərinə yiyələnmək istəyirik. Hardan qaynaqlanır bax bu əcaib, anlaşılmaz bir siqnallar? Mən bir haqqı qeyd elədiniz, həmin keçidi cənab prezident postmünaqişə dövründə dövrü sınaq dövrü kimi adlandırdı. Bu nə idi? Həmin o qüvvələrin və onların avadarlarının bura təsiridir. Amma fikir versək də cənab prezident çıxışında Şuşadakı ermənilərin sayını qeyd elədi ki, burada 1800-ə yaxın erməni hərbiçiləri, zabitləri belə qalıblar. Yəni o Qarabağın ətraf bölgələrində olan hərbi hissələrin zabitləri də Şuşada qalıblar. Yəni sayı dəqiq verdi. Bu nə deməkdir? Bizim bundan qabaqki efirlərdə də olub cənab prezidentin Ermənistanda və Xankəndə gedən proseslərin maşın sayı və nömrələrinə qədər ifadə etmişdi. Bu deməkdir ki, bu gün az Ermənistanda hər hansı bir hərəkət gedirsə, Azərbaycanda Azərbaycan silahlı birləşmələri Ali Baş Komandanın tapşırığına əsasən yenidən müasirləşir. Söylədi ki, 50%-ni açıqlayırıq. Bu onların addımlarının qarşısını alacaqdır. Biz özümüz hərbi təlimləri sülhü pozmaq üçün keçirmirik. Biz davamlı sülhü saxlamaq üçün hərbi təlimləri saxlayırıq. Bu Ermənistana da özü bir müsbət ayı gətirəcək. Və bunun əlavə bugün hörmətli millət vəkilimiz qeyd elədi ki, biz Ermənistana sülhə gətirməyə yönəldirik. Bizim iqtisadi baxımdan, iqtisadi zonalarımız, yol qovşaqlarımız, gələcək neft layihələri Azərbaycanın dünyaya təqdim etdiyi regionda ehtiyac olunan sülhə, tranzitin keçidi üçün ehtiyac olunan sabitliyə olan məsələni gündəmə gətirib. Və bugün ona görə Avropa bizdən ayaqlaşır. Bugün ayaqlaşırlar bizdən. Və çox maraqlı bir məqam da var burada. Cənab Prezident əslində o çıxışında qeyd etdi ki, biz onların ərazi bütövlüyünü tanımayacaq. Bu, ondan sonra ifadə etdiyi Azərbaycan tarixini 5 dəqiqə müddətində açıqlayıdı. Türkmənçay müqaviləsi, Gülüstan, Kürəkçay. Və onu kim imzalayıb onu da dedi. Şuşalı İbrahim Xəlil Xan. Bu idi. Bu iki bir-birinə uyğun paralel ifadə o idi. Bizim də ərazimiz, bizim ərazimizdə dövlət qurmuşsunuz. Əgər siz bizim ərazi iddiamız varsa, bizim də ərazi iddiamız var. Bunu sadəcə ifadə etdi ki, biz sizin ərazi bütövlüyünüzü tanımayacaq. Yəni, bizim iddialarımız olarsa, onlar haqlı iddialardır. Bəli. Çünki siz orada həm də Azərbaycanlıların üzərində etnik təmizləmə aparmışsınız. Həmin tarixlər. Və son kampaniya 1988-ci ildə baş verdi. Axırıncı 300 minə yaxın bizim soydaşımız çox ağır bir vəziyyətdə o mənfur Respublikanın ərazisini tərk etməli oldular. Və bizim yadım, mənim yadımdan da şəxsən, onlar hansı tərzdən, necə gəldilər, ayaq yalın, qışın günündə, baş açıq, geyimsiz və s. və ilaxır və üzərlərində, nə bilim, o kəsici əşyaların izləri və s. Dəhşətli kadrları biz gördük. Dəhşətli insan, dəhşət yaşamış insanlarla biz üzləşdik o bölgələrdə. Mən o dövrdə də Azərbaycan televiziyasının müxbiri kimi o bölgələrdə tez-tez olurdum və görürdüm o proseslərin hamısını. Və bütün bu işlətdikləri vəhşiliyin sonra nümayiş etdikləri o barbarlığın fonunda bunlar həm də çalışırlar dünyanı inandırsınlar ki, bunlar çox inkişaf etmiş ölkədirlər, xalqdırlar, toplumdurlar və dünyaya böyük bir qənimətlər veriblər, töhfələr veriblər. Axı inandırıcı deyil. İnandırıcı deyil. Bütün ətraf qonşuların hamısına bunların iddiası var. Onların malına, varidatına, hər bir dəyərli bir şeyinə iddiaları var ki, bunu biz eləmişik, bu bizə aiddir, bizə mənsubdur, məxsusdur və s. və ilə. Yəni, bax, bunu biz faktik olaraq durmadan gərək bütün dünyaya translasiya eləyək. Çünki bilsinlər ki, bu erməni xisləti nə deməkdir? Niyə bunlar dinc otura bilmirlər? Niyə özləri üçün həyat yaradıb, sabit bir şərait yaradıb, başqalarına bir əminlik versinlər ki, bəli, biz artıq dəyişilmişik. Yox, dəyişilmirlər. Dəyişilmirlər, özləri də yaşaya bilmirlər, digərlərinə də problemlər yaradırlar. Mən mütləq bir şey qeyd edəcəm. Bugün görüşlərin birində Almaniyada yaşayan bir azərbaycanlı qruplara səs atır ki, hal-hazırda Almaniyada qıtlıqdır. Bitki yağları ilə bağlı, digər məsələlərlə bağlı, Rusiya ilə qoyulan embargo ilə bağlı. Bu gün onlar özləri müharibə etmədən o qıtlığı özlərində hiss elədilər. O özləri iqtisadi böhran yaratmaq üçün özləri öz böhranına düşüblər. Amma Azərbaycan 44 gün ərzində döyüşərək, heç bir qıtlıq görmədən, pandemiya dövründə 70 il biz danışmadıq nə Zəngəzurdan, nə İrəvandan, nə Qarabağdan. Sovet bolşeviki bizə bunu qadağa qoydu.
biz tarixi kökümüzdən çox uzaqlaşmışdıq, doğru mədəm? Həddən artıq çox uzaqlaşmışdıq. Üzr istəyirəm, Elmar müəllim, mən deməzdim ki, uzaqlaşmışdıq. İnsanlar məcbur. Bilirdi, soydaşlarımız, vətəndaşın hamısı məlumatlı idilər, bilirdilər. Hətta evlərdə müxtəlif mənbələri saxlayırdılar. Düzdür, onları ortaya çıxara bilmirdilər. Qorxu var idi, bəli. Ancaq həmin o dəmdə ermənilər demək olar ki, açıq və aktiv idilər. Və bütün dünyanı erməni diaspor xətləri ilə onlar gəzib dolaşırdılar. Mənim yadıma 70-lərdə də, 80-lərdə də, mən özüm Yerevanda olmuşdum iki dəfə və görmüşdüm ki, onlar həqiqətən də onlar üçün heç bir qırmızı siqnal yoxdur. İstədikləri ölkəyə gedirlər. Cənubi Amerikadan tutmuş, Uruguaydan, Argentinadan tutmuş, Amerika Birləşmiş Ştatlarına qədər, Avstraliyaya qədər. Bəli. Hər yer gedirdilər. Bəli, biz yəni öz səbrimizə qısınmışdıq. Biz öz mədəniyyətimizi göstərirdik. Biz olanı onların üzünə demirdik. Və sonda nə baş verdi? 80-lərin axırında artıq bunların iç üzü yenidən açıldı və Azərbaycanda yaşayan ermənilər də artıq bir iblis formasına gəlib çıxdılar və çalışdılar bizə təlqin etsinlər ki, xeyr, hətta belə deyənlər də vardı ki, Bakı bizim şəhərimizdir. İndi ona görə Zəlal Prezident qeyd etdi ki, diyanmaq olmaz. Baxın, o zaman deyil ki, raket atasan uzaq mənsilli arasa. Amma bizim diaspora bura gəlməklə biz informasiyamızı yaydıq. Təkrar yayırıq bunu. Sizin o dediyiniz yeni siyasi xətt, iqtisadi yol, yeni üsullar, həlli üsulların biri də bizim zəfər qurultayıdır. Bu çox möhtəşəm bəli, bir... Bəli, əlbəttə. Bəli, gedişdir. Bu bütün dünya Azərbaycanlarında... Və bir günləri, Elmar müəllim, sizin sözünüzə qüvvət olaraq, mən özüm fərhisi yaşadım ki, sosial şəbəkələrdə mən baxdım biraz. Gördüm ki, soydaşlarımız, bizim ictimai fəallarımız artıq... geniş, bollu şəkildə mən deyərdim ki, prezidentimiz çıxışını təbliğ edirdilər, fraqmentlər qoymuşdular. Bəli. Bu nəyə görə lazımdır? Yadigar mənim, sosial şəbəkələrin gücünü biz bilirik. Yəni, biz Bakıda oturaraq, Şuşada oturaraq artıq bütün dünya ilə təmasdayıq. Və ona görə, bax, bu da həm diaspor təşkilatlarımız üçün, həm özümüzün milli quruculuq işimiz üçün, həm də ideoloji işimizin daha intensiv tərzdə həyata keçməsi üçün biz onlardan istifadə etməliyik. Yəni, burada bu yaxşı olar, bu pis olar elə deyil. Bütün olan mövcud kanalların hamısını biz lazımı qaydada yükləməliyik. Bunu necə dəyərləndirirsiniz? Bu imkanı necə baxırsınız siz? Yəni, çünki biz, nəyə mən sosial şəbəkələri ilk növbədə deyirəm? Çünki cavanların aktiv manevr etdikləri bir sahədir, bir məkandır. Və həqiqətən də burada oturan uşaqlarımız artıq dünyanın o başı ilə danışırlar. Və eləcə də o tərəflərdə olan bizim soydaşlarımız Azərbaycanla, həm sosial şəbəkələr vasitəsilə, həm xüsusi kanallar vasitəsilə, həm də bizim televiziya kanallarımızın yaydığı, yaymadığı siqnallar vasitəsilə həm xəbərdar olurlar, həm də özlərinin təkliflərini irəli sürürlər. Yəni, bax, burada mən elə gəlir ki, bu aktiv təmas yaratma mexanizmi bir növ, bir yeni bir qaydaya gətirilməlidir. İndi dünya elə səviyyə gəlib çatıb ki, daha çox həyat virtual aləmdədir. Yəni, biz bunu artıq qəbul eləmişik. Ki, sosial şəbəkələr həyatımızın böyük hissəsini ələ alıb və sosial şəbəkələr üzərindən bütün məlumatlar alınır. Baxmayaraq ki, indi təbii bu rəsmi məlumatlar, ənənəvi media, televiziya, radio, saytlar, informasiya agentləri, qəzetlər öz işlərini görməli, görürlər və görməlidirlər. Amma böyük əksəriyyət, böyük kütlə, yəni böyük çoxluq sosial şəbəkələrdən deməli, informasiyanı alın. Məsələn, mən bir şey fikir vermişəm, yəqin siz də onu fərqindəsiniz. Cənab Prezident özü də sosial şəbəkələrdə çox aktiv istifadə edir. Cənab Prezident özünün bir çox deməli, münasibətlərini Twitter üzərindən yayır. Bu çox adi haldır. Dünyanın bir çox ölkə rəhbərləri də bunu eləyirlər. Elə Türkiyənin rəhbəri, Amerikanın da prezidenti. Yəni, bu artıq sosial şəbəkələr bizim elə bir informasiya mənbəyimizdir ki, biz o daim olmalıyıq. Ona görə də həyatımızın ayrılmaz hissəsinə çevirilir. Çünki biz, amma... bəzi insanlar üzr istəyirəm, səhər tezdən artıq çay içməzdən əvvəl sosial şəbəkələrə baxırlar. Bəli. Öz lentlərinə baxırlar, görsünlər hansı yeniliklər var və onlara hansı mesajlar gəlib, onlara hansı sorğular gəlib. Və bu proseslərin hamısı bəzi hallarda bizə bəli. Xırda gəlir, bəlkə əhəmiyyətsiz görünür, amma elə deyil. Bəli, hər bir şeyin əhəmiyyəti var. Mən ona gətirib çıxardıram ki, insanların böyük əksəriyyəti gününün böyük əksər zamanını saatlarla hissəsini və sosial şəbəkələrdə keçirirlər. Orada əylənirlər, orada informasiya alırlar. Bax, bu elə bir güclü silahdır ki, biz onu heç vaxt belə kənarda qoymalı deyilik. Bizim jurnalistikamızın yəni əsas işi öz işinin fəaliyyətini görməkdir, ciddi mətbuatı formalaşdırmaqdır. Çox önəmli ona görə ki, biz sosial şəbəkə önəm veririk, informasiya orada alınırlar. Amma Tobi müəllim, biz onu da şahid olduq ki, məsələn, 44 günü vətən müharibəsində informasiya harda sosial şəbəkələrdən yox, məsələ, cənab prezidentin özünün ifadələrindən,
televiziyadan, sosyal şəbəkələrdən bizlər bir qədər məhdudiyyətlər qoymuş və biz bilirik nəyə görə, çünki 2016-cı il hadisələrində yadınıza gəlirsə, bizim uşaqlarımız, cavanlarımız, onlar o coşku hissini yaşadıqlarına görə bəzi hallarda lazımsız məlumatları da dərc edirdilər. Eləyirdilər. Çünki bu artıq düşmənə xeyir verən bir şeydir. Bəli, amma bu dəfə biz daha ehtiyatla tərpəndik və çox düzgün qərar idi ki, müvəqqəti olaraq orada biz məhdudiyyətləri qoyduq və o özünü də doğrultdu. Bəli, müharibənin qaydalarına görə təbii ki, bu kimi hallar olmalıdır, məhdudiyyətlər olmalıdır. Amma mən sözüm ona gətirirəm ki, hətta sosial şəbəkələrdə hər hansı bir informasiya veriləndən sonra onun təsdiqini yenə də ciddi mətbuatdan öyrənirlər. Baxsınlar ki, bu həqiqətən nə dərəcə doğrudur. Yəni, ciddi mənbə yenə də ənənəvi mətbuatdır, ciddi mətbuatdır. Amma sosial şəbəkələrdə heç onu boş buraxmaq olmaz. Sosial şəbəkələr üzərində daim iş görülməlidir. Bu, yəni, abuvati səviyyəsində sadə bir vəziyyət. Yəni, oldu da, bugün varam, sabah olmaram, ürsün, yox. Buna çox ciddi münasibət olmalıdır. Bu işə daimi ardıcıl yanaşılmalıdır. Orada bir-bir nəzərə alaq da. Elə bil ki, biz sosial şəbəkələrdə nə qədər pasiv olsaq, qarşı tərəf bir qədər aktiv olacaq. Bizim aktivliyimiz, qarşı tərəfin, bizim düşmənlərimizin mövqeyini biraz geri çəkir. Mən dəfələrlə görmüşəm. Bizdə çox lokal belə qruplar var. Çox da könlü əsasında. Bizim üstün cəhətimiz odur ki, ermənilərdə bəlkə də bu hansı bir maliyyə əsasında baş verir. Diasporanın bu sahədə maliyyələşdirməsi hesabı baş verir. Amma Azərbaycanda bu könüllü əsasındadır. Vətən sevərlikdən gəlir, vətən patriotluqdan gəlir. Mən çox şəxsən bunu araşdırıram. Bu məsələlərlə bağlı özümün də məsələdə marağım var. Elə bizim qruplarımız var ki, o çox gənclərdir, tələbələrdən ibarətdir. Amma özləri yığışıblar, onlar özləri çox xarici dillər bilirlər, xarici ölkələrdə oxuyublar. Onlar baxırlar ki, məsələn, hər hansı bir kongresmenin, Avropada, Avropa İttifaqın, hər hansı bir, Fransada hər hansı bir deputatın yazısına dərhal münasibət bildirirlər. Qoymurlar ki, onu böyüsün, qarşısını alırlar. Erməni məsələlərində, bir də görürsə, erməniyə şərh yazırlar, onun qarşısını alırlar. Bu aktivliyi əslində ona gətirib çıxarır ki, biz bu döyüşdə əldə etdiyimiz zəfəri eyni zamanda bir gündə qorumalıyıq. Bu informasiya savaşında o bir anda geri çəkilməli deyil. Baxmayaraq ki, yenə deyirəm, qarşı tərəf bundan heç vaxt səngimir, bundan geri çəkilmir. Başqa bir variantlar tapır. Bizim heç ağımıza gəlməyən variantlar tapırlar. Görürsən ki, məsələn, erməni mətbuatının elə məsələlər çıxır ki, adam doğru matı qurur ki, bunlar heç dilə gətirmək olarmı? Amma bunlar ondan usanmır. Yəni, sözümün canlıyıq, biz məsələdə heç vaxt əlimizin üstünə rahat qoymalı deyilik. Jurnalistlərin, Azərbaycanda olan vətənpərvər fəalların üzərinə həmişə bu missiya var ki, bu işi biz sonuna qədər aparmalıyıq. Son da ondan ibarətdir ki, döyüşdə əldə etdiyimiz qələbəni biz sülh sazişində təsbitləndirməliyik. Demilitarizasiya, demarkasiya məsələ həll olmalıdır və iki dövlət bir-birinə sərhəd məsələlərində etimad göstərməlidir. Ondan sonra Cənab Prezident dediyi kimi diplomatik münasibətdə formalaşmalıdır və biz jurnalistlər kimi ora gedə bilər, dəfələrlə getmiş olub da belə, onlar bura gəliblər, qeyri hökumət sektor nümayəndələri bu artıq bərpa olunmalıdır. O vaxta qədər biz bir anda olsa dayanmalı deyilik. Əlbəttə, bu günlərdə elə öz çıxışında Prezident İlham Əliyev xüsusilə vurğuladı ki, biz reallıqlarımızı və öz həqiqətlərimizi olduğu kimi dünyaya çatdırmalıyıq və bu işdə diaspor təşkilatlarımız, xaricdə yaşayan azərbaycanlılar, bütün soydaşlarımız gərək fəal olsunlar. Bu çətin iş deyil. Ola bilsin ki, onun müəyyən bir spesifik tərəfləri var, ancaq istək olduqda, əlbəttə ki, hər bir insan bunu vicdanla, şərəflə həyata keçirə biləcək və etməlidir də. Və təbii ki, son illərində artıq, xüsusilə bizim bu son 2-10 ili ərzində artıq vərdişlərimiz də dəyişib, bizim əhvalımız da dəyişilib. Əgər əvvəllər biz mütləq şəkildə elə hesab edirik ki, biz ermənilərin yalanlarına cavab verməliydik. Amma indi elə vəziyyət deyil, indi artıq bizim öz həqiqətimiz, öz milli kontentimiz ortaya çıxır. Siz deyirsiniz, cavanlarımız, tələbələr, bəli, onlar qruplar yaradırlar, fəaldırlar və sağ olsunlar ki, bu işləri görürlər. Və təbii ki, biz nəyə nail olmuşuq? Artıq erməni dağı, böyük Azərbaycan nəhəng dağının kölgəsindədir. Və bu işdə bizim diaspor təşkilatlarımızın da, soydaşlarımızın da böyük əməyi var. Çox sağ olun, dəyərli qonaqlar, mən təşəkkür edirəm. Çox aktual fikirlərinizə görə və təbii ki, bu mövzunu biz davam etdirəcəyik bu günlərdə, çünki əsas mövzumuz elə məhz bu qurultay və onun fəaliyyətidir, işidir və təbii ki, biz yeni-yeni kontentlərə də münasibətimizi bildirəcəyik. Dəyərli tamaşaçılar, çox sağ olun diqqətinizə görə. Bir daha sizə təşəkkür edirik ki, bizə
yaxınsız bu dəqiqələrdə və həqiqətən də biz bu günləri çox vacib, aktual bir məsələ haqqında danışırdıq. Zəfər qurultayımız uğurlayıcı üçün davam edir və biz onun izində olacağıq. Salamat qalın.